26 fevral 1992-ci il. Məkan Xocalı şəhərdir. Xocallar Xocalını o zaman belə tərk etmişdir. Tarix 28 may 2024-cü il. Məkan yenə Xocalı şəhərdir. Xocalların Xocalıya qayıdış günüdür. Hər iki görüntüyə gələn bir də baxaq. Daha doğrusu, hər iki görüntüdəki tariximizi unutmamaq üçün baxaq. Hər iki tarix, hər iki görüntü bizə sanki bir filmi xatırladır. Amma ikinci tarix, yəni Xocalıların geri dönüşü özündə xüsusi bir məna daşıyır. Müzəffər Ali Başkomandan və ətrafında geri dönən Xocalılar. İlk dəfə ölkəmiz müstəqillik gününü öz suverenliyini tam bərpa etmiş formada qeyd edir. Elə 30 ildən sonra ilk dəfə Xocalılar da öz yurtlarına qayıdır. Özü də əbədiyyən. Günün mahiyyəti çox böyükdür. Həm Xocalılar, həm də Xocalıda soyqırma məruz qalanların ruhu şaddır. Bugün, bax, burada Xocalıda cəmi 8 ay ərzində bərpa edilmiş Xocalıda görüşməyimiz əlbəttə ki, xüsusi məna daşıyır. Məhz müstəqillik günündə mən sizinlə yenidən görüşmək istəmişəm. 3 ay bundan əvvəl, fevralın 26-sında hər birimiz üçün faciəli gündə Xocalıda memorial kompleksinin təməlini qoyduq. Bu gün isə artıq Xocalılar qayıdır və şəhər də göz oxşuyur. Xocalılarla görüş zamanı Prezident İlham Əliyevin səsləndirdiyi fikirlər yalnız Ermənistan üçün yox, həm də onun havadarları üçün bir mesajdır. Əminəm ki, bundan sonra Ermənistan heç vaxt Azərbaycana qarşı hər hansı bir hərbi təhribat törətməyə cəhd etməyəcək. Halbuki revanşistlər də kifayət qədər çoxdur Ermənistanda. Son hadisələri də biz izləyirik, görürük ki, yenidən bizə qarşı ərazi iddiaları irəli sürmək cəhdləri var. Ona görə biz hər an hazır olmalıyıq. Əlbəttə ki, ilk növbədə ordumuzu daha da gücləndirməliyik və bunu edirik. 32 il əvvəl sanki şəhid düşmüş Xocalıya ən qısa zamanda yeni həyat bəxş etmək sadəcə dəmir iradənin səyi ilə reallaşa bilərdi və reallaşdı da. Dəmir demişkən, reportajı Xocalı sakini ilə Prezident İlham Əliyevin arasında baş tutan dialoqdan qısa bir hissə ilə yekunlaşdırmaq yerinə düşərdi. Çünki bu, nəinki Ermənistana və onun havadarlarına, ümumilikdə bütün dünyaya ünvanlanmış bir mesajdır. O dəmir yumruğunuz var olsun həmişə. Həmişə yerindədir onu. Allah lazım eləməsin, amma lazım olarsa. O sizə güc kuvvət versin. Kamil Eldaroğlu, ASTV Xəbər.